Azərbaycan vətəndaşları, sizin izləyiciləriniz şahiddirlər. Zəngəzur dəhlizi ilə bağlı İlham Əliyevin ilk avantürist bəyanatı verilənlən 10 may 2021-ci ildə Naxçıvanda verilib bu bəyanat. Bəlkə kimsə unudub, mən unutmamışam. Çünki səhəri günündən mən Azərbaycan hakimiyyətini bu səhvdən çəkindirməyə çalışmışam. Nə deyib orada Naxçıvandan? Deyib ki, Ermənistan hakimiyyəti Zəngəzur dəhlizini açmalıdır. Əgər onu diplomatik yolla açmasa, biz onu zorla alacağıq. Mən dərhal demişəm ki, bu avanturadır. Beynəlxalq qəbul edilmiş sərhədlər var. Kimdir bizə imkan verən ki, biz beynəlxalq qəbul edilmiş sərhədlərdən kənarda hansısa torpaqları biz alaq? Bəli, Azərbaycan ordusu qüdrətlidir. Amma başqa qüdrətli ordular da var. Türkiyənin ordusu bizdən dəfələrlə qüdrətlidir. İndi o Osmanlının vaxtında iddia elədiyi, türklərin iddia elədiyi torpaqları gedib ala bilər. Rusiya görmürsüz, belə iddiaya düşdüyünə görə başına nələr gəlir? Heç kimə bugünkü dünyada beynəlxalq sərhədlərdən aşmağa imkan verilmir. Və bu bir mənalı səhvdir. Və mən bunu sərasər 2 ildən artıqdır ki, təbliğ eləyirəm. Və sonuncu dəfə bu barədə bir həftə bundan qabaq Azərbaycan saatinin efirində ətraflı danışmışam. Belə başa düşdüm ki, siz onu müşahidə etməmsiniz, görməmsiniz. Orada da xüsusi olaraq vurğulamışam ki, Rusiya çox istəyər ki, bizi bu Zəngəzur avanturasına salsın. Zəngəzur avanturası nə deməkdir? Deməli, orada Rusiyanın istəyi budur ki, biz demək o əraziyə girək, ondan sonra təbii ki, biz orada qala bilmərik. Azərbaycana qarşı olmazın beynəlxalq sanksiyaları tətbiq olunsun. Biz də düşək Rusiyanın, Belarusun, İranın gününə. Yəni beynəlxalq sanksiyaları üzərimizdə hamısı qablaşdırılsın. Sonra oradan çıxaq, həmin o əraziyə nəzarəti verək Rusiyanın FSB-sinə. Azərbaycan xalqı kiminsə iddialarından ötürü nəyə görə bu belə bir bəlaya düşməlidir? Azərbaycan hökumətinin, İlham Əliyevin belə bir səlahiyyəti və haqqı yoxdur. Azərbaycan konstitusiyasının pozulmasıdır bu. Azərbaycanı bəlaya salmaqdır bu. Və mən bunu 2 ildir dayanmadan deyirəm, hər yerdə danışıram. Bəli, belə adamlar var. Müxalifət adı ilə də fəaliyyət göstərən belə adamlar var. Demək ki, insanların milli hisslərini istismar edirlər. Azərbaycan hakimiyyəti də bu milli hisslərin istismarından istifadə edir. Amma çox şükürlər olsun. Azərbaycan xalqı oyaqdır. O heç kimə imkan verməz ki, onun milli hisslərindən bu şəkildə istifadə edib onu bəlaya salsın. Və mən bunu görürəm ki, artıq İlham Əliyev özü də başa düşür ki, Zəngəzura ordu ilə girmək bizə çox böyük problemlər yarada bilər və son çıxışlarında artıq o da deyir ki, biz Azərbaycan olaraq Ermənistanın da ərazilərini tanıyırıq və biz Zəngəzur dəhlizində sülh yolu ilə yolun açılmağını istəyirik. Yolun açılmağı başqa məsələ. Yolun asılmağı asılacaq yer gəlmişkən, o yol belə dəhşətli təbliğ olunduğu qədər dəhşətli belə həyati zərurət deyil. Biz blokada da filan da deyilik ki, bizim Gürcüstan vasitəsilə heç kimdən asılı olmayadan Türkiyəyə çıxışımız var, Bakı Kars dəmir yolu vasitəsilə, şosse yolumuz da var, boru xətlərimiz də işləyir, dəmir yolumuz da var. Biz blokada da filan da deyilik. Hə, biraz daha əlavə bir yolun olmağı bizə ziyanı yoxdur. O yolu da indiyə qədər, məsələn, biz Naxçıvana necə gedib gəlmişik İran üzərindən? Yenə də istifadə edə bilərik. Ermənistan açar bu yolu lap yaxşı. Türkiyə prezidenti Erdoğan nə dedi? Ermənistan bu yolu açsa ona da xeyirdir. Biz də onunla münasibəti yaxşılaşdırarıq. Açmasa nə edəcəyik? Keçib İrandan gedəcəyik. Yəni ona görə bu yol elə bir həyatın məsələ deyil ki, ondan ötürü Azərbaycan özünü bəlaya salsın. Hesab edirəm ki, artıq Azərbaycanda obyektiv, tarazlı bir rəy formalaşıb, Azərbaycan hakimiyyətinin Azərbaycan xalqından bu avantura üçün razılıq almaq şansı yoxdur və Azərbaycan hakimiyyəti bu avanturaya cəsarət edə bilməz.